Onu bilirəm ki, insanlığın ən böyük vəziyyəti onun sədaqəti, sədaqətliyi, sadiqliyidir. İnsan sadiq deyilsə, deməli o sıxdaşdır. İnsan ona çörək verən, onu vəzifəyə irəli çəkən, onu yüksəldən, tanıdan şəxsə, hakimiyyətə daim sadiq və sədaqətli olmalıdır. Hamımız Ulu Öndər Heydər Əliyevin, onun layiqli davamçısı Cənab Prezident İlham Əliyevin çörəyini yeyirik. Onların sayəsində vəzifələrə irəli çəkilmişik. Tanınmışıq, nüfus hörmət sahibi olmuşuq. İndi necə ola bilər ki, biz onlara, dövlətimizə sadiq və sədaqətli olmayaq? Vəzifədən getdinsə, bir qədər kənarda qaldınsa, nə bilim, pişik askırdısa, o zaman sənə çörək verənə, səni tanıdana qarşı çıxacaqsan, ona arxa çevirəcəksən. Mən bunu heç cür qəbul etmirəm və ömrüm boyu da etmərəm. İstər vəzifədə ol, istərsə də olma. Hər zaman sədaqətli və sadiq olacaqsan. Sədaqətli və sadiq qalacaqsan. İnsan çörəyi, yaxşılığı heç zaman unutmaz. Xüsusilə də vəzifədən gedəndən sonra. Mənim düşüncəm, həyat fəlsəfəm bundan ibarətdir.